Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 148 nömrəli marşrut yolunda və 71 nömrəli məktəbə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,3 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. 6 daş kürsülü və cüt daşdır. Qaz su işıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bir maşınlıq həyəti var. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sağda qonaq otağı. Solda mətbəx. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci yataq otağı. Və dəhlizin sonunda hamam və sanitar qovşaq ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 148 nömrəli marşrut yolunda və 71 nömrəli məktəbə yaxın məsafədə 1,3 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Qaz su işıq daimidir. Kanalizasiya sistemi mərkəzidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.